Bakı-Şamaxı-Yevlax avtomobil yolunda çat əmələ gəlib. Bugün yenidən qurulması aparılan Bakı-Şamaxı-Yevlax avtomobil yolunun təqribən 108-ci kilometrliyində asfalt beton örtüyündə eninə çat əmələ gəlib. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin Qalanyusa verdiyi məlumata görə həmin çatın yaranma səbəbləri mütəxəssislər tərəfindən araşdırılıb. Qeyd edək ki, söz gedən ərazidə 15-16 metr hündürlüyüdə tökmə qrunt var və həmin qruntun təbii yatması nəticəsində asfalt beton örtüyündə çat əmələ gəlib. Ərazidə heç bir sürüşmə qeydə alınmayıb. Bu tip tikinti prosesində belə təbii yatmanın baş verməsi normal hesab olunur və bunun yolun konstruksiyasına heç bir təsiri yoxdur. Yolun tikintisini həyata keçirən podratçı şirkət tərəfindən söz gedən ərazi qısa müddət ərzində bərpa ediləcək. Yolda həmişə sürüşmə olub, indi də sürüşmə var. Yaxşı yol çəkilib, 4 zolaqlı yoldur. Bu həmişə burada yolda sürüşmə olub. Yenə həmin sürüşmə davam edir. Sürüşmə nə kimi təsir edir bu məsələyə? Yolda çat verib, sürüşmə belə elindən verib yol çatlayıb. Hər gün istifadə edirik, yəni sağ olsunlar, çox sağ olsunlar. Yaxşı çəkiblər yolu, amma yenə təbiət hadisəsidir, sürüşmə yenə əmələ gəlirdi. Yeni olub bura sürüşmə, yoxsa? Yağışdan sonra yeni olub, bəli.